Axşamınız xeyir, son xəbərin idman buraxılışı efirdədir. Futbol üzrə Avropa Liqasında bu axşam birinci mərhələyə yekun vurulacaq. Təmsilçilərimizdən Inter praktiki olaraq növbəti mərhələyə vəsiqəni təmin edib. Səfərdə Estoniyanın Trans-Narva klubuna 5 cavabsız qolla qalib gələn Inter üçün bir neçə dəqiqədən sonra başlanacaq cavab oyunu formal xarakter daşıyır. Interin dalğa arenada Transla cavab görüşü formal xarakter daşıyır. Səfərdə 5-0 hesabı ilə qalib gələndən sonra Narva təmsilçisi də yarışla vidalaşacağını dəqiqləşdirib. Elə buna görə də Transın baş məşqçisi Bakıya gəzməyə gəlirik deməklə Interə 6 top fərqi ilə qalib gələ bilməyəcəklərini etiraf edib. Bankirlərin çalışdırıcısı axşamki oyunda əsas heyətin əksər üzvlərinə istirahət verəcək. Mərdəkəndəki oyunu Interin növbəti rəqibi Yunanıstanın Asteras klubunun nümayəndələri izləyəcəyindən Kakabets Qaradze komandasının əsas gücünü göstərmək istəmir. Sözsüz ki, heyətdən asılı olmayaraq Inter cavab maçında da qələbə qazanmağa çalışacaq. Çünki Avrokuboklardakı qələbə ölkəmizin xal ehtiyatını artırır və yeni mövsümdə də zəif rəqiblərlə qarşılaşmağa kömək edir. Bununla belə komandamızın artıq ikinci mərhələ barədə düşündüyünü etiraf etməliyik. Inter klubun prezidenti Görgi Nikolov da Yunan rəqiblərini öyrənməyə başladıqlarını bildirib. Onun sözlərinə görə Transla cavab görüşü ikinci mərhələ üçün məşq olmalıdır. Qeyd edək ki, saat 21-də başlayacaq görüşü Şotlandiyadan olan hakimlər briqadası idarə edəcək. Interdən fərqli olaraq Bakının cavab oyunu həlledici xarakterlidir. Öz meydanında Sloveniyanın Mura klubuna qalib gələ bilməyən Bakı bunu səfərdə etməyə borcludur. Hər halda püşk Bakılılara kifayət qədər münasib rəqib qismət edib və bu şansı boşa vermək olmaz. İlk oyunda qolsuz bərabərliyə razılaşan Bakı klubu Sloveniyada Mura ilə tam başqa futbol oynayacaq. Bu sözləri zolaqların çalışdırıcısı Novruz Əzimov deyib. Onun sözlərinə görə Bakı Muranı turnirdən kənarlaşdırmaqla ikinci mərhələyə vəsiqə alacaq. Bakı evdə qalib gələ bilmədiyindən səfərdə qol vurmağa borcludur. Üstəlik istənilən qollu heçəkərin komandamızı növbəti mərhələyə daşıyacağını unutmaq olmaz. Çünki Avroliqada 2 oyunun nəticəsinə görə hesab bərabər olarsa, səfərdə daha çox qol vuran komanda üstünlüyü verilir. Büdcəsinə, heyətinə görə Muradan üstün olan Bakı güclü olduğunu meydanda sübut etməlidir. Bu oyun baş məşqçi Novruz Əzimov üçün də vacib görüş sayılmalıdır. İlk dəfə Avrokuboklara baş məşqçi kimi yol alan Əzimov bu posta layiq olduğunu nümayiş etdirməlidir. Uğursuzluq onun məşqçilik karyerasına təsirsiz ötüşməyəcək. Ənənəvi mətbuat konfransında taktiki dəyişikliklərin olacağını gizlətməyən Novruz Əzimov vətənə qələbə ilə qayıdacaqlarına söz verib. Muranın çalışdırıcısı Frank Gifer də ideal danışıb. Bakıdakı ilk oyunda əsas məqsədin qol buraxmamaq olduğunu deyən Muranın baş məşqçisi axşam qələbə qazanmaq istədiklərini deyib. Bakı vaxtı ilə saat 23-də başlayacaq oyun Yunanıstana olan hakimlər briqadasına tapşırılıb. Avrokuboklardan kənarda qalıb hazırda milli çempionata hazırlaşan Azal klubu isə Türkiyədə növbəti yoxlama görüşünü keçirib. Vaqif Sadıqovun komandası Antalya Sporla qarşılaşıb. Türkiyədəki hazırlıq çərçivəsində ikinci yoxlama görüşündə Azal Super Liqanı 15-ci pillədə başa vuran Antalya Sporla mübarizə apardı. Oyun yoldaşlıq xarakteri daşıdığından məşqçilərin istədikləri qədər dəyişiklik etmək imkanı oldu. Təyyarəçilər görüşə yaxşı başlasa da üstünlüyü qoruya bilmədi. Rəqibindən daha inamlı təsir bağışlayan Antalya Spor Falsliyə qədər hesab açmağa nail oldu. Lamine Diara dəqiq zərbə ilə Azalı mərkəz dəvət etdi. İkinci hissədə meydan sahibləri cümələ başladı. Vaqif Sadıqovun komandası əks hücumda təhlükə yarada bilsə də, həlledici zərbəni vurmaqda çətinlik çəkdi. Antalya Spor isə hücumların birində fərqi 2 topa çatdırdı. İsaq Promi isə fərqləndi. Görüş Antalya Sporun 2-0 hesablı qələbəsi ilə başlatdı. Hatırladaq ki, Azal ilk yoxlama oyununda Səudi Ərəbistanın Əl-Vaxtu klubuna 3-2 hesabı ilə qalib gəlib. Həmid Altın topla müqavilə bağlayan Qaltasaray son mövsümün bombardiri Burak Yılmazı da heyətinə qatmaq üzrədir. Moskva Lokomotivindən təklif alan Burak Yılmaz Qaltasarayın dəvətini eşidincə ruslarla danışığı yarımçıq saxlayıb. Türk mediasının yazdığına görə hücumçu ilə Qaltasaray arasında prinsipal razılıq əldə olunub. Yalnız Burak Yılmazın klubu Trabzonsporun razılığı lazımdır ki, tərəflər rəsmi müqavilə imzalasın. Transferin cimboma 5 milyon avroya başa gələcəyi bildirilir. FIFA-nın keçmiş prezidenti 1974-98-ci illər aralığında dünya futbol qurumuna rəhbərlik etmiş João Avelange ahıl yaşında rüşvət və korrupsiya ittihamı ilə üzləşib. Onunla yanaşı kürəkəni 1989-1992
2012-ci illərdə Braziliya Futbol Federasiyasının prezidenti olmuş, eyni zamanda FIFA İcraiyyə Komitəsinin keçmiş üzvü Ricardo Teixeira'nın da adı qalmaqalda hanlar. Onlar 1992-98-ci illərdə Dünya Çempionatlarının teleyayım hüququnun satışı zamanı külli miqdarda rüşvət almaqda günahlandırılır. Avelanjın 1 milyon dollar, Teixeira'nın isə təxminən 12 milyon dollar rüşvət aldığı bildirilir. Son sözü isə təbii ki, istintaq və məhkəmə deyəcək.